Dövlət Dəniz və Liman Agentliyi son aylarda xarici sularda müxtəlif dövlətlərin bayraqları altında üzən gəmilərdə çalışan azərbaycanlı dənizçilərin həlak olması ilə bağlı çağırış edib. Xüsusilə Qara və Azov dənizləri hövzəsində, Hörmüz boğazı, Fars körfəzində təhlükəsizlik risklərinin yüksək olduğunu nəzərə alaraq öz həyat və sağlamlıqlarını hər şeydən üstün tutmağa çağırırıq. Bildirilib ki, dənizçilər müharibə zonalarına və ya aktiv hərbi əməliyyatların aparıldığı ərazilərə, səfərlərə razılıq verməzdən əvvəl mövcud riskləri diqqətlə qiymətləndirməli, rəsmi qurumların təhlükəsizliklə bağlı xəbərdarlıq və təlimatlarını nəzərə almalı, mümkün olduğu hallarda isə belə səfərlərdən çəkinməlidirlər. Gəmiçilik şirkətlərini, aidiyyatı qurumları isə dənizçilərin həyat və təhlükəsizliyini prioritet hesab etməyə və onları müharibə riskinin yüksək olduğu ərazilərə göndərməzdən əvvəl bütün təhlükəsizlik tədbirlərini görməyə və mümkün olduğu hallarda belə marşrutlardan istifadə etməməyə çağırırıq. Agentlik bütün dənizçiləri ehtiyatlı olmağa, özlərinin və ailələrinin təhlükəsizliyini düşünməyə, müharibə zonalarından uzaq durmağa səsləyib. Aytən Fehruz Cabbar Qaryağdıoğlu, Xəzər xəbər.